Axşamınız xeyir olsun, dəyərli kanalı izləyiciləri. Hər birinizi yeni həftədə xoş gördük. Və bugün də Star Akademiyasının biri-birindən maraqlı qonaqları olacaq. Odur ki, ekrana daha yaxın əyləşin, kanalı dəyişmirsiniz. Çünki bizimlə bugün çox maraqlı olacaq, maraqlı mövzularımız olacaq. Və bugün bizim dəyərli sənətkarımız gənc ifaçılara hansı tövsiyələr verəcək, hansı məsləhətlər verəcək, birazdan xəbərdar olacaq. Və əlaqə nömrəmizi xatırlatmaq istəyirəm, 012-562-21-23 qaynar xəttimizdir. Əgər hər hansı bir sualınız olarsa qonaqlarla bağlı və ya canlı efirdə onlara hər hansı bir fikirlərinizi səsləndirmək istəyərsinizsə, 012-562-21-23 nömrəsinə zəng vurub qaynar xəttimizə bağlana bilərsiniz. Mesaj şəklində ürək sözlərinizi 055-645-1965 nömrəsinə yaza bilərsiniz. Və istəyərdim ki, ilk qonağımızı dəvət edəm. Azərbaycan Respublikasının əməkdar artisti, bizim dəyərli korifey sənətkarımız, illərin sənətkarı Təranə xanım Vəlizadə qonağımızdır. Xoş gəlib. Gəlin Təranə xanım. Necəsiz? Yaxşısınız? Xoş gördük bir daha sizə. Gəlin öpüm sizi. Buyurun, ürəyiniz hardan istəyir, əyləşin. Mən oradan telefonumu götürüm, rahat əyləşin. Nə var, nə yox, ay Təranə xanım? Vəziyyət, keyfiniz, əhvalınız necədir? Sağlıq. Yaxşısınız? Çox sağ olun. Bugün də yenə gözəl görünürsünüz, maşallah. Çox sağ olun. Gözəl gününüzə gəlim. Çox sağ olun. Bir dəvət edim bizim ifaçılarımızı. Bəli, dəvət elə. Bəli, növbəti dəyərli həmkarımı dəvət etmək istəyirəm. Gözəl səsə sahib olan dəyərli dostum, gözəl həmkarım, gözəl xanım. Duyğu xanımı dəvət edirəm. Xoş gəlib, səfa gətirib birbaşa ifası ilə.
Xoş gəlmisən Duyğu. Necəsən? Təşəkkür edirəm. Yaxşı olasınız. Bizi izləyən hər kəsi salamlayıram. Nə xoş bizə, nə xoş mənə ki, gözəl sənətkarımızla bugün efirdəyik. Hər kəsi və səni bir daha gözəl sənətkarımızı salamlayıram. Təşəkkür edirəm Duyğu, var ol. Təranə xanım necə ifa elədi Duyğu? Yaxşıdır, xoşuma gəldi. Mahnı amma çox gözəl. İlk dəfə oxuyursan mənim efirimdə. Bəli, Yeni bəli. mahnıdır. Elə bir mahnı istədim. Tədricən lap yaxşı olacaq. Repertuarın dəyişəcək inşallah. Başlayacaqsan bəstəkar mahnıları oxumağa, ondan sonra xalq mahnıları oxumağa, yavaş-yavaş muğama keçəcəksən, olacaq gözəl. İnşallah. Duyğu, ilk dəfə oxuyursan, yeni mahnıdır bu, yoxsa? Yox, bu bir il olar ifa eləmişəm. Elçin Məhərrəmov sözlərini yazıb. Hiss elədim elə musiqidən ki, Elçinin bəstəsidir. Salamlayırıq Elçini də, həqiqətən. Oxuduğum bütün mahnılarda bir məna var. Səs var, səsi demək olmaz ki, yoxdur. Səs var, özü səs yaxşı səsdir, bilirsiniz. Şirin səsdir. Şirin səsdir, biraz da üstündə... Beyni yormayan səsdir. Yox, üstündə işləmək lazımdır. Təbii ki, mütləq, müəllimsiz olmaz, mənim balam yaxşı, gözəlim. İşləmək lazımdır, siz kömək eləyin də, dəstək olun, nə olar ki? Eləyərəm, eləyərəm. Niyə eləmirəm ki? Görkəmi də yaxşıdır. Bir səhnədə görkəm də lazımdır da, özün bilirsən. Bəli. Çox sağ olun, gözəl sözləriniz. Təşəkkür edirəm Təranə xanım. Növbəti qonaqlarımızı dəvət edəkmi? Buyurun. Bəli, o da gənc ifaçıdır. İlk dəfədir ki, bizim Star Akademiyası verilişimizin qonağı olur. Zəka Aşiq gəlir. Keçir fəsillər il bəyli gedir gözümdən. Ay ürəyim dinlə məni, çıxma sözümdən. O qədər sənsizliyin acısını çəkdim mən. Sənə görə düşmən olmuşam özümdən. Sənə görə düşmən olmuşam özümdən. Mən bu qəm kədərlə hara gedirəm ara. Xəyalım hardadısa ora gedirəm ora. Əsir külək yağış yağır xatırlayıram. Məlhəmi yoxdur deyəsən salmır bu yara. Məlhəmi yoxdur deyəsən salmır bu yara. Əsir külək yağış yağır xatırlayıram. Məlhəmi yoxdur deyəsən salmır bu yara. Məlhəmi yoxdur deyəsən salmır bu yara. Eşqə düşdüm, düşəli divanə oldum. Kədərlə də sevincimə biganə oldum. Gözəl günləri götürüb getdi qatarımız. Çəkilib tənha otağıma viranə oldum. Çəkilib tənha otağıma viranə oldum. Mən bu qəm kədərlə hara gedirəm ara. Xəyalım hardadısa ora gedirəm ora. Əsir külək yağış yağır xatırlayıram. Məlhəmi yoxdur deyəsən salmır bu yara. Məlhəmi yoxdur deyəsən salmır bu yara. Əsir külək yağış yağır xatırlayıram. Məlhəmi yoxdur deyəsən salmır bu yara. Məlhəmi yoxdur deyəsən salmır bu yara. Gələn baxır, gedən baxır, gülür halimə. Saf ürəyimi çevirmisən dəliyə zalimə. Məcnuna Leyla nə gərəkmiş dəli oldu. Mən bunu yaşayıb çəkirəm öz misalimə. Mən bunu yaşayıb çəkirəm öz misalimə. Mən bu qəm kədərlə hara gedirəm ara. Xəyalım hardadısa ora gedirəm ora. Əsir külək yağış yağır xatırlayıram. Məlhəmi yoxdur deyəsən salmır bu yara. Məlhəmi yoxdur deyəsən salmır bu yara. Əsir külək yağış yağır xatırlayıram. Məlhəmi yoxdur deyəsən
Xoş gəlmisən Zəka. Necəsən? Sağ olun. Buyur. Əyləş. Salamlayıram mən də efir qarşısında olsan əməkdaşları, qonaqlarımızı salamlayıram. İlk dəfədir efirə çıxırsan Bəli. ümumiyyətlə. Bəli, Hiss həyatında ilk olunur. dəfədir. Nəzərə alaq Təranə xanım. Buyur əyləş Zəka, rahat danış. Nəzərə alaq ki, ilk dəfədir efirə çıxır. Musiqili meyxanadır da səndə Zəka. Bəli, Sən meyxanaçısan oğlum. bəli, bəli. Meyxana kimi yaxşıdır. Bir balaca sözlərin tələffüzünə fikir verginən ki, aydın deyəsən. Amma meyxana xoşuma gəldi. Musiqili ümumiyyətlə meyxana Güzel deyək də əlbəttə. buna. Baxmayaraq Bu ki, musiqili meyxanadır Təranə xanım. meyxana ibtidaidir da bizdə. Ən birinci meyxana yarandı. Amma yaxşıdır, xoşuma gəldi. Sağ ol. Bir balaca sözləri mütləq siz meyxana gərək sözləri elə çıkanlasın, elə düppədüz ki, beyinə daxil olsun o sözlər. Yaxşımı? İnşallah. İnşallah nəzərə alar. Və deyirəm ay Təranə xanım, digər qonaqlarımız gələnə qədər bir ifadə məndən səslənsin. Nə deyirsən? Nə bilim, Oxuyum. əlbəttə. Niyə də oxumayasan? Hər hansı bir ifa fərqi yoxdur Ceyran. Birini verək, oxuyun. Tek kişilik bir aşk var, kırılmış aynalarda. Seni tanıyan nasıl sensiz kalabilir ki? Seven yürek gitse de gözü arkada kalır. Bir veda senden nasıl güzel olabilir ki? Sil baştan demek kolay, unutmak zor. Bu hayat her zaman bildiğini okuyor. İhtimallerde yoksan bari aşkı hatırlat. Bu kalbi sevmek için taşıyoruz bir hayat. Bizim neyimiz noksan, ömrümüze ömür kat. Biz zaten ölmek için yaşıyoruz bir hayat. İhtimallerde yoksan bari aşkı hatırlat. Bu kalbi sevmek için taşıyoruz bir hayat. Bizim neyimiz noksan, ömrümüze ömür kat. Biz zaten ölmek için yaşıyoruz bir hayat. Tek kişilik bir aşk var, kırılmış aynalarda. Seni tanıyan nasıl sensiz kalabilir ki? Seven yürek gitse de gözü arkada kalır. Bir veda senden nasıl güzel olabilir ki? Sil baştan demek kolay, unutmak zor. Bu hayat her zaman bildiğini okuyor. İhtimallerde yoksan bari aşkı hatırlat. Bu kalbi sevmek için taşıyoruz bir hayat. Bizim neyimiz noksan, ömrümüze ömür kat. Biz zaten ölmek için yaşıyoruz bir hayat. İhtimallerde yoksan bari aşkı hatırlat. Bu kalbi sevmek için taşıyoruz bir hayat. Bizim neyimiz noksan, ömrümüze ömür kat. Biz zaten ölmek için yaşıyoruz bir hayat. Təşəkkür edirəm və bizim növbəti qonağımız burdadır artıq deyirlər.
Buradadır qonağımız. Bəli, qonağımıza bir məlumat verək, girsin içəri ki, mən onu təqdim edə bilim, zəhmət olmasa. İstəyirəm sənin üçün söz deyim. Buyurun, amma Olar mən mı? üçün, mən aparıcıyım, deməsəz yaxşıdır. Nə olar aparıcı olanda? Buyurun, buyurun. Sən Buyurun. türk mahnılarına daha çox üstünlük verirsən. İnan ki, türk mahnılarında sənin bütün daxili aləmin dışarı çıxır. Can. Məsəl üçün, öz mahnılarımızı oxuyanda belə olmur. Amma türk mahnılarına çox gözəl oxuyursan. Bir də ki, bir dənə sənin Gülyaz xanımla duet və qulaq asmışam. Çox gözəl duetdir. Onu təkrar eləyərsən. Hansı dueti deyirsiniz? Çoxdan- Daşlı qalay, yoxsa bu gecə Yox, yanındayam? bir 5-6 il bundan Bu öncə gecə eşitmişdim. yanındayam, bəli, həmin Çox mahnı. gözəl duet idi. İlk Xoşuma gəlmişdi. Duetimiz idi. 2018-ci ildə yazılmışdı və ilk konsertimizdə oxumuşduq o mahnını. Çox Türk gözəl mahnıları, olmuşdu ümumiyyətlə sonra, bütün ikimiz mahnıları, də. bütün janrları, bütün dillərdə mahnıları sevirəm. Hətta 2022-ci ildə konsertimizdə 8 dildə ifa etmişdim. Yəni xarici dillərdə də ifa edə bilirəm. Sadəcə türk mahnılarını daha çox sevirəm. Bilmirəm, hər kəsin bir zövqü var. Ümumiyyətlə Təranə xanım, bu hal-hazırda bilirsiniz ki, bir çox ifaçılar, söhbət təbii ki, gənclərdən gedir, mahnı repertuarını, janrını düzgün seçmirlər, düzgün müraciət etmirlər. Buna səbəb nədir? Nə bilim. Məsələn, bugünə qədər siz... Hər kəsin öz daxili aləmi var. Siz Hər türk kəsin öz dilində ifa istəyi var. etmişsiniz, türk mahnıları Bəli. ifa etmişsiniz ümumiyyətlə bugünə qədər. Türk mahnıları əlbəttə eləmişəm. Çünki biz efirlərdə eşitməmişik. Yox, efirlərdə də olub. Yəqin çoxdan olub. Siz gəncliyimdə Çoxdan ifa olub. etmişəm. Aha. Bəs Mən niyə də son... çox sevirəm türk mahnılarını. Amma öz mahnılarımıza daha çox üstünlük verirəm. Çünki mən Azərbaycan müğənnisiyəm. Bilirsiniz, Azərbaycanda doğulmuşam. Düzdür, türk qızıyam. Amma Azərbaycanlıyam axı. Azərbaycanda yaratmışam, Azərbaycanda öyrənmişəm bu sənəti. Böyük korifeylərimizdən. Təşəkkür edirəm Tərənnə xanım. Zəka, ilk dəfə də efirə çıxırsan, ümumiyyətlə ilk dəfə və ilk veriliş də məhz Star Akademiyasına gəlmisən, doğru ünvandasan. Düşərli olsun inşallah sənə, səsin hər zaman efirlərdən gəlsin. Neçə müddət ümumiyyətlə musiqi sahəsindəsən? Mən hardasa bir 20 il bundan qabaq başlamışdım. Sonra 2013-də bitirdim. 2013-də dayandım. Üzr istəyirəm, ailə qurandan sonra dayandırdım. Son 5-6 aydır belə deyək. May ayından başlamışam yenidən fəaliyyətə. Səbəb dayandırmağına? Yəni bir səbəb yox idi. Yəni sadəcə dayandım. Amma sənin bu 20 ilin boşuna gedib də, bilirsən də onu. Ola bilər biraz yəni ailə ilə bağlı, biraz baş qarışır. Uşağa falan elə. Duyğu həyəcanlandı. O gündən səni də gözləyirəm. Yox, mən ara verəcəyimi düşünmürəm. Çünki bilirəm ki, əminəm. Çünki Bir bilirəm. söz var, deyir qız evi, Duyğu axı nişanlıdır. Bu yaxınlarda inşallah toyu Allah olacaq. xoşbaxt eləsin. Allah Sağ olun, xoşbaxt eləsin təşəkkür Oyuna duyğumuzu. gələk. Amin inşallah. Çox gözəl Mütləq olar. söz verdin ha, gedərsən. Məcbur aparacam səni. Duyğu, deyir o bir atalar misalı var. Tərənnə xanım, siz də hamımız eşitmişik o misalı. Deyir, Evet. oğlan evi alınca qız evi arxasın Yadımdan çıxdı. qız evi ölüncə deyirlər. İndi birdən səni aldı, alana qədər də deyir, hə, davam eləyəcəksən. İndi nişanlım baxacaq, deyəcək, ara qarışdırır Evan burada. Birdən icazə vermədi. Tam səmimi, niyə edəcəksən? Elə olacağını həqiqətən düşünmürəm. Çünki Yox, birdən də Allahın işidir. Mən seçim arasında qalsam təbii ki, ailəmi seçərəm. Çünki bu yaxınlarda ailə hər şeydən önəmlidir. üzr istəyirəm, bu yaxınlarda Arzum adında müğənni var, hansı ki illər əvvəl Qara-Qara mahnısı ilə məşhurlaşan Sarısaç xanım ailə həyatı qurduğuna görə neçə il bundan əvvəl sənəti yox demişdi, imtina eləmiş sənətdən və o günlərdə paylaşım etmişdi ki, mən yenidən qayıdıram. Sən demə ailə həyatı qurub, həyat yoldaşı icazə verməyib, nəsə belə bir hadisə baş vermişdi. Yəni birdən səndə də elə bir şey oldu, niyə edəcəksən? Bəs bu qədər əməyin?
Yenə deyirəm, inanmıram ki, elə bir şey olar. Çünki yolun başındaykən o mənə göstərdi ki, bəzən olur, insan arzularını öldürən insan olur, insanın xəyallarını, işıqlarını söndürən bir insan olur. Amma mən hər zaman deyirəm ki, insan həyatında elə bir yoldaş seçməlidir, elə bir yar seçməlidir ki, onun xəyallarına işıq olsun, ümidlərini öldürməsin. Düşünürəm ki, elə mənim işığımdır. Belə fikirləşirəm. İnşallah ki, birlikdə xoşbəxt olun və sona qədər yanında olar. Üzr istəyirəm Təranə xanım. Reklamlardan dərhal sonra növbəti qonaqlarımızı dəvət edəcəm. Davam edir dəyərli izləyicilərimiz və Təranə xanım, sırada illərin ifaçısını dəvət etmişəm. Sevilən ifaçıdır, çox sevilən ifaçıdır. Eləmi? Bəli, çox sevilən ifaçıdır. Mənim də dəyərli dostumdur, həmkarımdır və hər zaman onu təqdim edəndə özümə borc bilirəm bunu qeyd etməyə ki, o oxuyanda, o sənətə gələndə hal-hazırda 4-5 müğənni var ki, efirlərdən düşməyən, adları hər yerdə hallanan, onlar yox idi bu sənətdə. O müğənni olanda sadəcə belə deyim də qalmaqaldan uzaqdır, söz-söhbətdən uzaqdır. Hər zaman sakit, başını salır aşağı sənəti ilə məşğul olur. Nə qədər sakit olsan, qalmaqal o qədər çox olacaq. Deyirəm qalmaqaldan uzaqdır da. Qalmaqal həyasız adamdan qorxur. Abırlı, həyalı adamdan qorxmur. Bəli. Və sevilən ifaçı dəyərli həmkarım Dəniz Firudinli qonağımızdır. Xoş gəlib Dəniz. Birbaşa Gözləmişəm yollarını, yollarını gözləmişəm, izləmişəm səni səssiz film kimi izləmişəm, çəkilmişəm yox deyəsən, özümlə yox olmuşam özüm, izləmişəm sənə olan bu sevgini gizləmişəm. Səni sevirəm, həyatımdan da çox, canımdan da çox. Ama geçti daha, indi keçdi daha, sonraki peşmançılığın faydası yok. Gözləmişəm yollarını, yollarını gözləmişəm, izləmişəm səni səssiz film kimi izləmişəm, çəkilmişəm yox deyəsən, özümlə yox olmuşam özüm, izləmişəm sənə olan bu sevgini gizləmişəm. Hətrini duydum, gül deyə bilmədim, toxunmaq istədim, əl deyə bilmədim, o qədər darıxdım, gəl deyə bilmədim, qürurumla hisslərimə əyilmədim, etiraf edirəm, mən səni sevirəm, həyatımdan da çox, canımdan da çox, ama geçdi daha, indi keçdi daha, sonraki peşmançılığın faydası yok.
gəlmişsən, ay Dəniz. Bütün Beyləşən xanımları, dostları, beyləri salamlayıram. Bizə baxan tamaşaçıları salamlayıram. Sən hara deyirsənsə, yeganə dostlarımdan biri sənsən. Biri də ki, mənim üçün dəyərli olan Səmirdir. Bildin? Həmkarım Səmiri deyirəm. O da hara çağırırsa, sevə-sevə gəlib iştirak edirəm. Bugün başqa bir işim var idi. Zaten saxladım buradan sonra, çıxandan sonra. Dəylimiz bugün Fəridin doğum günüdür. Onu buradan şəxsən təbrik edirəm. Fəridi çox istəyirəm. Sən də tanıyırsan. Fəridi deyəcəm verilişdən sonra biləcəksən kimdir. Dəyərli dostumuzdur. Fərid, səni təbrik edirəm. Yeni yaşın uğurlu olsun. Zaten buradan sonra inşallah orada qonağam, oraya gedəcəm. Yeni yaşdan uğur gətirsin. Təbriklərə biz də qoşuluruq. Çox sağ ol. Mikrofon necə yaraşdı sənə? Hə, deyirəm ki, bu günləri ancaq göy rənglərlə rast gəlmişəm. İndi gələndə də elə maşınla gəlirəm. Qabağıma bir maşın gedir, eyni bu rəngdə. Deyirəm ki, maşınımızı dəyişək, mən ona gedirəm. Sən bununla ged. Bu mahnını çox sevirəm. Hə, itiraf edirəm, bəli, söz musiqi. musiqi. Sənin bir keçən dəfə oxuduğun Xəyanət mahnın, bir də bu mahnını çox bəli, bu mahnının bəyənirəm. musiqisinə özümə təşəkkür edirəm, amma sözlər Balalinindir. Musiqisi? Bəli, bəli, sözlər Balalinindir. Musiqisi sənə aiddir. Bəli, mənim musiqi mənim əzizim. Nə gözəl. Belə. Təranə xanım. Heyran qalmısan. Mən xoşuma gəldi, çox xoşuma gəldi. Həm repertuar seçimi xoşuma gəldi. Pop estrada müğənnisidir də. Pop, yəni populyar estrada müğənnisidir. Görkəmi də xoşuma gəldi. Tələffüzü də xoşuma gəldi. Səsi də mütənasibdir mahnıya. Yaxşıdır. Bilirsiniz, tamaşaçını da yola verə bilir. Təşəkkür edirəm Təranə xanım. Əsl səhnə adamıdır da. Çox sağ olun. Ay gör neçə ildə oxuyur, indi oxumur ki, 20 ildə oxuyur Dəniz. Eləmi? Ay qızım, sən neçə yaşın var ki, sən 20 il oxuyursan? Yox, cavan xanımdır, narahat olma. Zarafat edir, mən gəncəm. Yox, gəncdir, uşaqlığından oxuyur, o mənə də dedim. Niyə? Ay Təranə xanım, adam var ki, Vallahi 6-7 yaşından oxuyur. Biz də eləyirik. 26 yaşı olanda 20 il Müğənnilər eləyir. elə hamısı 6-7 yaşından Professional oxuyur. səhnədə təbii ki, mən 2008-ci ildən fəaliyyət göstərirəm. Xorda oxuyuruq. Mən tanıyan dostlarım da bilir ki, mən qonşu kanalların birində belə deyim, qalib olmuşam. Ondan sonra mən belə deyim, səhnələrdə dəvət almışam, iştirak etmişəm. Maşallah və uğur da gətirib, hər şey də gözəldir. Bəli, 15-16 il eləyir də elə. Dəniz qızım, qulaq as. 15-16 il eləyir. Əcnəbi mahnılar oxuyursan mı? 2008-dən. Lazım olanda, lazım olmayanda yox. Mən istəyərdim ki, əcnəbi mahnılar da oxuyasan. Öz mahnılarımızı yaxşı oxuyursan. İstəyərdim ki, bir başqa xalqların mahnılarını da oxuyasan. Oxuyur Dəniz zaten. Toylarda, tədbirlərdə lazım olanda oxuyur. Təşəkkür edirəm Təranə xanım. Toyda başqadır, toy başqa. Bilirsiniz, toy repertuarı ilə efir repertuarını çaşbaş salmaq lazım deyil. Bambaşqadır. Toy repertuarı toyda qalmalıdır. Kimi dəvət alıram, gedirəm. Çox gözəl də ifalarım olur. Toyun təbii ki, öz ifası var, səhnənin öz ifası var. Yəni belə, amma xarici mahnılara istəsəm oxuyaram. Mən Azərbaycan mahnılarıma nə olub ki, ona görə mən ancaq Azərbaycan mahnıları oxuyuram. Və sırada bizim yenə dəyərli bir qonağımız var, Təranə xanım. Buyurun. Çox istedadlı bir xanımdır. Xanım Xatın xanım deyə belə. Mən həmişə ona deyirəm ki, siz gülün. Baxmayaraq ki, deyir, o bəzən həyat insanı o qədər üzür ki, o qədər incidir ki, insan içdən gülə bilmir. Amma elə insanlar var ki, bir anlıq da, yalandan da olsa güləndə onlara yaraşır. Ürək üzündədir. Bəli. Sənin arxası o qədər mənlə dərdləşib ki, həqiqətən. Bəli. Çox gözəl insandır. Çox dərdli bir xanımdır, amma mən heç kimə dərd arzulamıram. Demək istəyirəm ki, hər zaman gülün, sizə gülmək yaraşır. Dəyərli, gözəl ifaçı, gözəl müğənnimiz, birbaşa ifası ilə dəvət etmək istəyirəm. Elnarə xanım Vahidova qonağımızdır. Xoş gəlib. Hoş geldin kızıl payız, ne yaman qəmlisən. Sarı renge boyanıp, ne güzel bezenmisən. Senin rengin saralıb, yine de güzelsən. Benim kanım qaralıb, ne çəkirəm bilmirsən. Senin rengin saralıb, yine de güzelsən. Benim kanım qaralıb, ne çəkirəm bilmirsən.
gülümseyip biraz da ettin az. Astaca hiss olunur payızın həzin səsi, onun yeri görünür həm də isti nəfəsi. Küləkdə yavaş yavaş halımı hiss eləyib, mənim üçün ifa edir sanki həsrət nəğməsi. Damcılar yavaş yavaş halımı hiss eləyib, mənim üçün ifa edir sanki həsrət nəğməsi. Gəldi duyğular fəsili, savunlaşıb getdi yaz. Deyir əlinə al qələmi, ona bir mahnı yaz. Bu günlərdə ötüb gedər, səbr edib döz biraz. Azacıq gülümsəyib, biraz da etdin az. Gəldi duyğular fəsili, savunlaşıb getdi yaz. Deyir əlinə al qələmi, ona bir mahnı yaz. Bu günlərdə ötüb gedər, səbr edib döz biraz. Azacıq gülümsəyib, biraz da etdin az. Bu günlərdə ötüb gedər, səbr edib döz biraz. Azacıq gülümsəyib, biraz da etdin az. Təşəkkür edirəm. Xoş gəlmişsiniz Elnarə xanım. Çox sağ olun. Mikrofonunuz var, bunu Hə, götürün. bunu Can. nəysə. Mən başda Təranə xanım olmaqla bütün qonaqlarımızı salamlayıram. Qarşıdan yenilimiz gəlir. Bütün məni sevənləri salamlayıram. Bu arada deyim, bu gözəl mahnı mənim əziz qardaşım Rauf Tağıyevə məxsusdur. Musiqisi, sözü. Çox gözəl. O hər zaman maddi, mənəvi mənim yanımda durub. Sizə Var də çox olsun. sağ ol deyirəm. Sizə dəstək olan hər kəs, başda Zaur Çox sağ Baxşəliyev olun. olmaqla hər birinə Bəli. təşəkkürümüzü bildiririk. Buyurun, əyləşin Elnarə xanım. Təranə xanım, Bəli, bax Elnarə xanıma dəstək lazımdır. Dəstək olda ona nə olar ki? dəstək oluram. Niyə olmuram ki? Elnarə xanımı mən çox istəyirəm. Çox sağ olun Təranə. Bilirsiniz, həm gözəl insandır, həm oxumağı da yaxşıdır. Bilirsiniz, səsi də gözəldir. Bir balaca repertuarını dəyişəcək də yavaş-yavaş. Mən istəyirəm Elnarə xanımı muğam oxuyan görüm. Çünki səsi muğam səsidir də. Mən bunu Dənizə demirəm ki, düzdür? Amma sizə deyirəm. Muğam səsidir. Gözəl də ifa olacaq, gözəl də necə deyərlər, öhdəsindən gələcəksən. Çox xoşuma gəlir. Necə deyərlər, keçən səfər dedim ona bir balaca, necə deyərlər, tələffüzünü dəyişdik. Çox gözəl tələffüz eləyib. Hər sözü elə gözəl çatdırır ki, tamaşaçıya ki, çox sağ ol, çox yaxşı, xoşuma gəlir. Mahnı da yaxşıdır, daha doğrusu bu təsnifdir. Bunun əvvəlindən elə bir ki, bir muğam da oxusan olar. Bu təsnifdir, həm gözəldir, yaxşıdır. Təşəkkür edirəm Təranə xanım. Elnarə xanım, necəsiz? Nə var, nə yox? Şükür, hər şey qaydasındadır. Şükür. Vəziyyət. Yaxşıdır hər şey. Çalışırsınız yenə. Bəli. İnşallah ki, bu əziyyətli günlərimizin bir inşallah bir nəticəsi olar və arzularınıza çatarsınız. Allah qoysa. Ən böyük arzunuz da bu səhnədir. Bəli. Bilirəm ki, ən böyük arzularınızdan biri də odur ki, gələcək illərdə inşallah böyük bir konsertiniz olsun. İnşallah. O da zamanla olacaq. Əsas odur ki, bu əzablı, əziyyətli yolu qət edə biləsiniz. Önəmlisi budur. Bəli, Rəvan bəy, bilirsiniz, əgər bir şey qismətlisə olacaq. Qismət deyilsə ona çabalamağa dəyməz. Mən hər şey buraxmışam o məni yaradan Allahımın öhdəsində. Əgər mümkünsə olacaq. Bəli, bir sual vermək istəyirəm. Ümumiyyətlə bilirəm ki, bəzən insanlar güləndə biri var içdən gələn gülüş, biri də var ki, məcburi gülüş. Məcburi gülüş sizi incitmirmi ümumiyyətlə? Əlbəttə, özüm kimi olmaq mənə daha xoş gəlir. O qəmi, kədəri, problemləri içəri atıb
nəyinsə xatirinə gülmək insanı incidir. Mən Çox şəxsən incidir. Çox. Mən olduğum kimi görünməyə həmişə çalışmışam. Necə varam elə Amma məni bəzən qəbul təəssüflər eləsinlər. olsun ki, olduğumuz kimi görünə bilmirik. Bəli. Bu Məcburiyyətdən gülməyə məcbur oluruq ki, kədəri arxaya at, üzündə bir nəsə təbəssüm yarat. Yəni Amma elə insanlar var ki, onlara gülmək yaraşır, gülüş yaraşır. Məsələn, onlardan biri də sizsiz. Mən sizi bir-iki dəfə qəmgin görmüşəm. Həqiqətən özümlə fikirləşmişəm ki, Elnarə xanım heç vaxt kədərli olmasın, sizə gülmək yaraşır. Çox sağ olun. Həqiqətən. Çox sağ olun. Üzünüzün o nuru ki var, güləndə daha da gözəl olur. Daha da gözəl görsənir. Allah köməyin olsun. Sizin gözləriniz gözəl qiymət verir. Var olun, minnətdaram. Ümumiyyətlə kimlərdən belə deyim, qəlbiniz qırılıb. Bax, bu günlərim siz illər əvvəl əgər bu sənətə addım atsaydınız, bu günlərim istədiyiniz pillədə olardınız. Buna görə bax, kimi qınayırsınız əsas? Əsas bilirsiniz nəyi qınayıram ki, zamanında yəni atam yoxdur, anam oxumağa qoymadı. Qınamağa da mənim haqqım çatmır. Amma hardasa bir evladı olaraq erkən deyirəm ki, düz eləmədim. Oxuyardım zamanında. Çünki zaten neçə illərdən sonra siz bu oxumaq arzunuzu reallaşdırdınız. Deyir, o insanın daxilində bir arzu varsa, neynəsən xeyri yoxdur. Yaşlaşanda da belə, yəni nə olur olsun o arzusuna çatmalıdır. O insanın içində o arzusu ki, boğura, köməksiz vəziyyətdə çırpınırsan ki, mən bu nə vaxt arzumu çatacağam, nə vaxt bu arzumu reallaşdıracağam. Buna görə də valideynlərə səslənirəm. Mən hər zaman bunu bir maarifləndirici fikir olaraq bildirmişəm ki, övladlarınızı sıxmayın ki, sən məsələn həkim olmalısan. Əgər onun həkimliyə arzusu yoxdursa, məcbur etmək lazım deyil. Düzdür. Onun boşuna o əziyyətdə o yolları qət edəcək. Bir dəfə gəlirsən bu dünyaya, gərək ki, hansı arzuya çatmaq istəyirsənsə ona çatasan. Bəli, yəni biz bir daha gəlməyəcəyik bu dünyaya. Məsələn, bir daha mənim 32 yaşım olmayacaq. Düzdürmü Elnarə xanım? Bir daha biz burada əyləşməyə bilərik. Bugün, bu saniyə, bu dəqiqə burada əyləşmişiksə, bunun dəyərini anında bilməliyik. Hər anın öz hökmü var da. Bəli. Bu da var. Bəli, bilirsiniz. Özdəki, üzr istəyirəm, buyur. Hamımız əziyyətlə gəlmişik bu sənətə. Elə bir insan yoxdur ki, bizim içimizdə o əziyyət çəkməsin. Çox əziyyətlə hamımız gəlmişik. Ona görə, bilirsiniz, özün olmalısan. Kədərli də olanda, ağlayanda da özün kimi ağla. Güləndə də ürəkdən gül ginə. Doğrudur. Özün ol ginə. Bəli, Elnarə xanım eşidir. Mənim xoşum gəlmir. Məsəl üçün, ağlayan adam başlayır gülməyə, yalandan. Biz yalanı sevmirəm. Çünki sənətdə yalandan oxuyanda tamaşaçı sənin Yox, Tərənə xanım, o fikrinizlə razı deyiləm. Məsələn, onun ağlamağı gəlir, efirə gəlib, necə dursun ağlasın, insanlar baxır. O özü dəyişir. Ani məsələlər var. Məsələn, mən bu dəqiqə yaxşı deyiləm, məsələn deyirəm sizə. Mən bu dəqiqə özümü yaxşı hiss eləmirəm. Oturum burada 2 saatlıq efirdə, veriliş bitənə qədər durum belə qəm-qüssə ilə. Kimə lazımdır bu? Bu mənim problemimdir, o mənim daxilimdə qalmalıdır. Verilişdən çıxdım, dediyiniz kimi, oturub ağlaya da bilərəm, üzülə də bilərəm. Amma sənət adamları, xüsusən də sənət adamları, o yalan deyirsiniz, o məcbur o şirin yalan deyək də ona, o şirin yalandan istifadə eləməlidir. Mən başqa cür deyərdim. Stanislavski deyib ki, aktyor ya müğənni fərqi yoxdur. Səhnəyə gələndə dərdini teatrın astanasında qoyub, gəlməlidir, rolunu oynamalıdır ya oxumalıdır. Çıxıb gedəndə dərdini götürüb, sinəsinə qoyub evə yollanmalıdır. Bu başqa məsələ. Doğrudur. Reklamlardan sonra çox üzr istəyirəm, davam edəcək. Reklamları gözlədə bilmərəm. Reklamlar. Mənasızdır hər keçən gün, hər saat, hər dəqiqə, hər saniyə. Hər əsən xəzri küləklərdən alır səndən könül
qalar yadımda, eşqi dadında, uraxdığın vaxtlar biçare halda olan mənəm amma sən ayrı bir yanda, yarı gözün qalıb yarısız ağlamda anı bəs ana verdin o sözlər, indi hər şey kimi yarım qalıb, bir quru canım qalıb, ağlapar ölsün ümidlər, yarı gözün qalıb yarısız ağlamda anı bəs ana verdin o sözlər, indi hər şey kimi yarım qalıb, bir quru canım qalıb, ağlapar ölsün ümidlər. Təşəkkür edirik. Duyğu, nə gözəl mahnılar oxudun bugün. Dedim fərqlilik olsun da. Bu da yeni mahnıdır deyəsən, yoxsa? Yox, bu da bir il olar ifa eləmişəm. Dedim bugün də bunu oxuyum. Elçinin mahnı, Elçinin repertuarı. Yox, Rəhman Allahverdiyev bəstəkarı. Hə, çox gözəl. Çox sağ olun, Səsinə təşəkkür qüvvət. edirəm. Hə, Dəniz, səndə nə var, nə yox? Danış görək, bir eşidək səni. Hər şey gözəl. Qalmaqaldan da uzaqsan. Yox, yox, yox. Ha, istəyirlər səni sürükləsinlər. Yox, məni heç kim sürükləyə bilməz canım mənim. Yox, yəni qalmaqala sadəcə mənə xahiş eləyə sürükləsinlər. bilərlər ki, bir sual verərsəniz, cavab alaq. Başqa mənə heç kim onu eləyə bilməz, mümkün deyil. Yox, həmkarların istəyir ki, səni Həmkarlarıma qalmaqala deyirəm. salsın. Hə. Sən amma getmirsən. Yox, ümumiyyətlə. Sən vasitənə reklam Ana, olmaq ümumiyyətlə heç bir istəyirlər. həvəsim yoxdur. Vallahi yox. Əslində çox ağıllı xanımsan. Bilsən niyə? Yoxdur, ona görə. Bəli. Heç kimə belə deyim də prim, indi elə deyirlər də, prim vermirsən. Vallahi desəm düz deyirsən. Amma ki, yəni mənim ümumiyyətlə xasiyyətimdə belə şey yoxdur da, sevməmişəm. Çox istəsəm hər şey eləyərəm. Bugünkü gündə bax o bir-birlərinə gündən artıq sözlə işlədilər. Amma efirlərin birində bir aparıcının da adını çəkməyəcək. Çox gözəl cavabını vermişdin. Çox gözəl. Mən hətta sən Starsuya yazmışdım ki, halal olsun sənə. Ürəyimdən tikan çıxartmışdın. Bəzən otuzdurmaq lazımdır elə insanları yerinə. Bilsən, o dediyi insanlar mənim üçün və onlar mən məkan işləyirəm. Mikrofon yuxarı hissəsinə tutun. Bilirsən, düz tutmamışam ki. Yox, aşağıda, hə, elə. Mən bilirsiniz də məkan var idi, mən orada yəni oranı çalışdırırdım. O dediyi o insanlar hamısı gəlirdilər ora. Gəlirdilər mənə icazə alırdılar ki, insan otura bilərik yanında. Yəni mən durum onlardan indi ayıb olardı, yəni mən özümə... Amma indi özlərini ulduz hesab edirlər. Əslində bilmirəm kim üçün, amma mənim üçün elə deyil də. Ola bilər, cəmiyyət üçün ulduz ola bilərlər, lap yaxşı olsunlar, amma mənim üçün elə deyil. Çünki mən hərəsini ayrılıqda tanıyıb, hərəsini ayrılıqda dəyərindən çox dəyər verirəm və çox da istəyirəm, sənətlərində onlara uğurlar arzu edirəm. Amma başqa misal üçün verilişlərdə mənə sual verdilər, bəzilərini oxumaq barəsində. Mən dedim ki, yox, onlar, yəni mən, bax o xanıma mən qulaq asmışam dəfələrlə. Bax o xanıma mən Duyğu qulaq asmışam. xanımı deyirsiniz, Səsini eşidən kimi qəlbimə çox yatıb da, yəni. Çox sağ olun, təşəkkür edirəm. Həqiqətən. Mən qulaq astım, Elçinin mən ki mahnılarını oxumuşam. Elçini də buradan salamlayıram, Məhrəmov dəyərli dostumuzdur. Mən bestələrini bir kitabdan oxumuşam. Xanımın bax oxumağa, mən qulaq asaram ona saatlarını. Məni yormaz. Yormur da. Bax görürsən sakit necə yerində oturub. Amma onda olan o səs, o belə deyim də tərbiyə, mədəniyyət, o dediyi 5 qızların içində bəlkə ikisinə birində var. Dördünə birində var. Başa düşürsən, mən olan deyirəm. Almışlayıram sənin bu fikirlərini həqiqətən. Ona görə də bugünkü gündə bax o xanım görürsən yerində, gözəl, hörmət, tərbiyə, mədəniyyət mənim üçün önəmlidir. Ona görə o suala cavabım o aparıcıya oldu ki, Dəniz xanım, və sən o 5 sıraların içində ola bilərsən, niyə? Mən elə öz sıramda çox gözəl də gedirəm. Çünki onlar mənim əlimdən icazə alıblar, mikrofon alıblar oxumağa. Onlar mən çıxımda, oturduğum yerdə icazə alıblar, oturublar yanımda. Sən özün bilirsən bunları, mən durub yalandan danışmıram. Heç danışmaq fikrim də yoxdur. Hər kəsə də uğurlar arzu edirəm, xoşbəxtçilik arzu edirəm. Təbii ki, mən həmişə deyirəm, bacarana can qurban. Onlar necə bacarırlarsa elədir, amma mən onlar elədiyi hərəkətləri mən bacara bilmədim. Amma onlar mən getdiyim yolda gedə bilməzlər.
Bəli, Bəli, Mən də başa qeyd düşürsən? eləmək istəyirəm, illərdir tanıyıram, dinləyirəm, çox sevə-sevə. Gözəl fikirləriniz üçün də çox sağ olun. Mənim üçün də eləsiz Revan həqiqətən. məni tanıyır, Revan məni illərdir tanıyır. Bilir ki, mən psixoloji bir insanım. Mənim üçün sözüm nədirsə, istəyirsən doğma ailə üzvlərimlə olsun, istəyirsən səhnədə olsun, fərq eləmir mənim üçün. İstəyirsən nə bilim cəmiyyət içində olsun. Mən budursa deyəcəm ki, budur. Bax o xanımın Ən gözəli də deyil. qızının səsini eşitmişəm, xoşuma gəlib. Elə üzündən də onun qəlbi üzündədir də. Üzündən də onun tərbiyəsinə halal olsun deyirəm doğrudan. Onun üçün də yəni bu günləri biz mənim üçün belə xoşbəxtəm. Mən çox yaxşıyam belə. Sağ ol, bizi yad eləyirsən, zəng eləyirsən. Sənə heç vaxt belə deyim də udalet eləyə bilmirəm. Həmişə zəng vurursan, deyirəm baş üstə gələcəm. Bugün yenə deyirəm, elə bir işim olsa da, amma mən sənin həmişə qulluğundayam. Var ol, Və təşəkkür mənim edirəm. bəzi insanlar var ki, dostlarımın içində. Halbuki mən bir qonşu kanalların birində bir veriliş aparırdım. Çoxdan olub o. O veriliş apardığım verilişdə də bir bəyəfəndi, dəyərli bir dostum idi. Uğurları bol olsun ha. Yəni ona mən çox dəyər vermişəm. İstəyir maddiyyat, istəyir mənəviyyat, həmişə yanında olmuşam. Amma qonşu kanalların birində bir veriliş açdı. Burada məni çağırırdı, Dünya TV-yə gedirdim. Yəni amma gedirdim. Amma sonra gördüm başqa bir kanalda veriliş açıb dəvət eləmişsən. Bugün Dünya TV-də də veriliş açmısan, məni çağırmısan. Burada da veriliş açmısan, çağırmısan. Yəni dostluq münasibət budur, mənim əzizim. İnsanlıq budur. Biz bir-birimizi nəyisə görə təbii tanımırıq. Mən sən üzv edirəm, sən üzv edirsən. Sən həmən bir qardaş kimi, bir dost kimi həmişə qəlbimdə yaxşı yer almısan və xoşbəxtəm ki, sən kimi insan tanıyıram. Mən də xoşbəxtəm ki, sənin yanında yaxşı qəlbində insan kimi qalmışam. Təbii ki, sən Öpürəm, hər hər kəsə zaman uğurlar arzu edirəm. mənim dəyərli dostumsan, elə də qalacaqsan. Var ol. Bir mesajımız var. Bizim danışan mələklərin anası Əminə xanım yazıb ki, salam axşamınız xeyir olsun. Rəvan müəllim, necəsiz? Qonaqlarınızı salamlayıram. Rəvan müəllim, bugünkü verilişdə Hor görmə, bir də aram-aram mahnısı mümkünsə oxuyardı, zəhmət olmasa. Vaxt qalsa birini oxuyaram. Ceyran, Hor görmə varsa onu sonda səsləndirərik. Zəka, biraz sən də danış. Bax, ilk dəfədir. İlk dəfədir efirə çıxır. Görürəm, Allah kömək. Həyəcanlıdır Zəka. Nə olar ki? Nə olsun? Biraz danış, səni tanıyaq. Bax, tamaşaçılarımız tanısın səni. Fürsətdir də, bax, ilk efirindir. Zəkanın öz adı o qədər gözəl addır ki. Bəli. Zəka, yəni hamımız bilirik ki, o sözün mənası nədir. Amma özü o deyil. Niyə o Zəka kimi deyilsən bilmirəm. Biraz danış, biraz gül. Xoş gəlmisən bizim bu gözəl verilişimizə. Sağ olun, mən də salamlayıram bir daha hər birinizi. Yəni çox sağ olun, dəvət elədiniz. Necədir Siz sualları verin, mən cavablandırım. Həyəcanlı olur. Bax, burada əyləşən xanımlardan kimdən duet oxumaq istəyərsən, məsələn? Duet oxumaq, ümumiyyətlə, əgər səs uyğun gəlirsə, yox, eşitdin də hər üç xanımı. Hər üç xanımı eşitdin. Hansı ilə sənin səsin səncə sənə elə gəlir ki, uyğun gələr? Xanımın səsinə yəqin ki, mən çata bilməyəcəm. Biz onun səsinə bir qulaq asaq. Hə. Ondan sonra Bəlkə onda Zəkanın ifası səslənsin o zaman, növbəti ifası. Zəka aşiq. Eşidək Zəkanı, mikrofonu götür Zəka. Bir vaxtı dərdim, dərdim mənə gəlsən. Bir vaxtı dərdim, dərdim mənə gəlsən. Qoy bu sevgidən hamıya bir nəğmə düzəlsin. Qoy bu sevgidən hamıya bir nəğmə düzəlsin. Sənsə intizar verdin, başqa bir qərar verdin, getdin. Gözlər sənə bağlı, sözlər sənə bağlı. Gözlər sənə bağlı, sözlər sənə bağlı. Qalmışam amma sənsiz, izlər sənə bağlı. Qalmışam amma sənsiz, izlər sənə bağlı.
eşkin odunda yandım elə yandım. Mən bu eşkin odunda yandım elə yandım. Sanki biri yox imiş bu, sən getdin oyandım. Sanki biri yox imiş bu, sən getdin oyandım. Salmadın məni yadə, xoş günlərimiz ibadə. Sən verdin getdin. Gözlər sənə bağlı, sözlər sənə bağlı. Gözlər sənə bağlı, sözlər sənə bağlı. Qalmışam ama sənsiz, izlər sənə bağlı. Qalmışam ama sənsiz, izlər sənə bağlı. Həsrətindən ölürəm. Mən o qara gözlərimin həsrətindən ölürəm. Nə olar mənə bir dəfə sən geylə ki gəlirəm. Nə olar mənə bir dəfə sən geylə ki gəlirəm. Sən bütün duyğularımı, ən gözəl arzularımı məhv etdin, getdin. Gözlər sənə bağlı, sözlər sənə bağlı. Gözlər sənə bağlı, sözlər sənə bağlı. Qalmışam ama sənsiz, izlər sənə bağlı. Qalmışam ama sənsiz, izlər sənə bağlı. Təşəkkür edirik ay Zəka. Çox sağ olun. Hə Zəka, eşidək səni. Nə planların var? Nə yeniliklər gözləsinlər səndən tamaşaçılar? Yeniliklər yeni mahnılardır. Bu oxuduğum ifalar sən özünə məxsusdur? Hamısı musiqi, sözlər, bəli. Hər bir şey özümə məxsusdur. İnşallah yeni mahnılar gəlir də, yəni dayanmadan. Məncə maraqlı olardı, bilirsiniz nə? Nə vaxtsa, bilmirəm Təranə xanım elə bir şey istəyər yoxsa yox. Amma bizim dəyərli sənətkarımız Azərbaycan və Özbəkistan xalq artisti salamlayıram. Gülyana xanım Məmmədova həmin o yeniliyi elədi. Təranə xanım, bilmirəm xəbəriniz var yoxsa yox. Həmin yeniliyi o etdi, necə etdi? Reperlə bir duet oldu. O duetdən danışırsan. Bəli, bəli. Bəlkə bir dəfə də bax maraqlı olar. Musiqili meyxanaçı ilə sizin bir duetiniz. Eləyərsiniz? Yox. Niyə? Mən heç kimlə duet oxumamışam, oxumayacağam. Niyə? Allah rəhmət etsin. Yoldaşınızdan sonra oxumamışsınız heç kimlə? Yox? Yox, duet oxumayacağam. Hə, yaxşı. Necə istəyirsiniz? Amma maraqlı olardı. Çox maraqlı olardı. Bir yenilik olardı. Bax Təranə xanım, sonra da deyirsiniz ki, belədir. Sənətkar kimi dəstək olmaq lazımdır. Mən dəstək oluram. Bəlkə sizin oxuduğunuz, baxın. Bəlkə sizin oxuduğunuz o duet, o mahnı, o ifa Zəkanın bütün həyatını dəyişəcək. Necə ki, Gülyana xanımınla oxuyan oğlanın bütün həyatı dəyişdi. Alişka reper. Bütün efirlərə, reper Alişka. Bütün efirlərə çıxartdı Gülyana xanım onu. Allah rəhmət etsin, qəni-qəni Zeynəb Dostaliyevanın repertuarından oxumuşdular. Dünya mahnısını. Allah rəhmət etsin. Yenilik idi, əslində yaxşı olardı. Çox sağ olun, fikirləşərəm. Şans verdi, gördün? Mən ömür boyu cavanlara, gənclərə daha doğrusu dəstək olmuşam. Olacağım da. Nə lazımdır, necə lazımdır, kömək əlimi uzadaram sizə. İstəyirsiniz, necə deyərlər, pop estradanı başa salım. İstəyirsiniz, səsinizi qırtlaqdan çıxarım, boğazınıza otuzdurum. Bax, sizə bu lazımdır, qızım. Sənin səsin mütləq qırtlaqdan çıxıb boğazı oturmalıdır. Çünki sən yuxarı şirin, yuxarı damaqda oxuyursan. Burun nahiyəsində. Bu, sənin səsini sinəyə salmaq lazımdır. Baş səsim var, sözüm yoxdur. Amma əsas bax, burada oxumaq
sənin üçün yaramaz. Şirin damaqda, aşağı şirin damaqda, bir də sinədə oxumalısan. Onu mən sənə öyrədərəm. Səsimi qaldıraram səni. İndi Tərana xanım, öz aramızda hamıya bu qədər söz versən, sən bunu hansı ara çatdıracaqsan? Necə dəstək olacaqsa bu qədər insanlara? Məsəl üçün, kömək eləyəcəm də oxumağını. Bu qıza mütləq lazımdır kömək. Bax, bu qızımız da gəlir, Elnarə də gəlir yanıma. Zəkiyə ilə də duet oxuyacaqsan. Elnarə hazır oxuyacaqsan. müğənnidir də, ona yalnız muğam dərsi keçməlidir. Onda Gülyaz xanım muğam dərsi sənə keçər, o çox gözəl bilir. Siz muğamı bilmirsiniz? Mən bilirəm, çox gözəl bilirəm muğamı. Sizi keçin də onda. Mən də muğam dərsi keçmişəm. Mən muğam ifaçısı deyiləm. Mən mahnı janrını seçmişəm. Amma muğamı bilirəm. Adiyyatı yoxdur axı, sən istəsən, sən də keçə bilərsən. Keçərəm. Mən muğamı bilməsəydim, mən mahnı oxuya bilməzdim. Tərana xanım, sən gözəl bilirsən ki, Gülyaz xanım səfərlərdən onun vaxtı olmur ki, dərs keçsin. Keçərəm, yoxdur. Yəni birinci dəfə keçə bilər də, davamlı olaraq keçməyəcək. Çünki onun səfərləri var. Bir tələbəsi olaraq mən bilirəm də onun nəyi var, nəyi yoxdur. Amma siz eləyə bilərsiniz də. Eləyərəm. Elə siz eləyin də, nə olar ki? Kömək eləyərəm. Olar Rəvan bəy, buradan bax üzümü tutum, düzdür, bayaq deyəsiydim bunu. Uzlaşdıq, əgər vaxtımız varsa bunu deyim. Buyurun, buyurun. Mən üzümü tutub bütün valideynlərə bir söz demək istəyirəm. Siz ən çox da qız uşaqlarına, o qız uşaqlarına oxudun, təhsil verin. Əgər mənim bugün yaza bilmirəmsə, mənim əllərim yoxdur, şikəssəm. Oxuya bilmirəmsə, mən koram. Mən üzümü tutub bütün valideynlərə deyirəm ki, mənim anamın elədiyi səhvləri heç kəs eləməsin. Qızlarınıza birinci təhsil verin, öz ayağı üzərində durmağı öyrədin birinci. Sonra ailə qurar. O, vallah, əgər bir qadının qismətində ailə qurmaq varsa, o 5 gün gec, 5 gün tez olacaq. Amma üzümü tutub bütün valideynlərə deyirəm, bütün oğlan, qız hamısı oxumalıdır. Qız uşağına təhsil vermək lap önəmlidir. Təhsil birincidir. Təhsil birincidir. Mütləq lazımdır. Mütləq. Kim olursan ol. Birisi təhsil insanın intellektini qaldırır. Ondan sonra təfəkkürü qalxır insanın. Tamamilə bambaşqa bir insan olsun. Düzdür, ətraf mühit. Ən birinci ananın tərbiyəsi, atanın sənə himayə durması, hərdən də atanın yumruğu, o da lazımdır. Bəli, Tərana xanım, çox-çox üzr istəyirəm. Dəniz xanımın növbəti ifasını eşidək. Buyurun. Bəli, bəli, növbəti ifası səslənsin Dənizin.
ki sen gələsən. Hər nə olsa bağışlaram, de ki sen gələsən. Gözlerimdeki yaşlar bəs etmədi mi? Her gün öldüm uğrunda, söyle yetmedi mi? Seni mənə kimlər çox gördü bilmirəm. Nefesim çatmır, gel artık ölürəm. Seni mənə kimlər çox gördü bilmirəm. Ürəyim paramparça ölürəm. Səni mənə kimlər çox gördü bilmirəm. Nefesim çatmır, gel artık ölürəm. Səni mənə kimlər çox gördü bilmirəm. Ürəyim paramparça ölürəm. Təşəkkür edirik. Çox gözəl. Musiqi duyumu çox gözəldir. Səsi də yaxşıdır. Çox sağ olun xanım. Yaxşıdır. Məncə Elçin Məhrəmov bəstəsi. Görkəmi də yaxşıdır. Sonda Hiss da olunur gəldi. Elçinin Mən başda bəstələri. bildim, səsi sonda gələndə arxayın çox gözəldir. Musiqi olaydı, sağ olsun. Təşəkkür edirəm. Və Elçinlə biz danışmışıq. Bir gün ona mən söz vermişəm, onun yaradıcılıq gecəsini eləyəcəm. Onun mahnılarını ifa edən bütün ifaçıları dəvət edəcəm, müğənniləri dəvət edəcəm. Maraqlı bir gün olacaq. İnşallah. Çünki bütün bəstələdiyi mahnılar bir-birindən gözəldir Elçinin, həqiqətən. Əlləri, qolları var Kimi dedin? olsun. Hansı bəstəkar dedin? Elçin Məhərrəmov. Hə, hə. Yaxşı. Nə əcəb sən oxumamısan ondan, ay Tərənə xanım? Oxuyaram da. Oxuyarsan? Bu qədər söz vermirsən ha bugün Mahnı burada. verər oxuyaram. Duet yox, amma mahnı verər oxuyaram. Dueti Zəka ilə oxuyacaqsan inşallah. Mən öyrədəcəm onu. Necə deyirəm? Oxuyarsan. Oxumağa öyrədəcəm. Ay Tərənə xanım, Səsini gənc ifaçıdır da, nə düzəldəcəm. olar ki dəstək Səsini olasan? düzəldəcəm, oxumağı öyrədəcəm. Amma duet o Var. qədər qəşəng qızlar var. Nömrəsini Duet elə bu verəcəm, xanımla söz oxuyarsan. verdi efirdə, dəstək olar. Adam özünə yaraşan, yaşı nə deyir, yaşı yaşına uyğun olan adamla duet oxuyar. Bu xanımla, bu necə də bu xanıma da əl yetirəcəm inşallah. Elə bildim dedim bu xanımla oxuyacağam. Dedim onun yaşı Çox sənin yaşı xoşuma var. gəlir o. Uyğun deyil axı. Çox yumşaq, incə səsi var. Çox sağ olun. Biraz da onu rəndələsən, lap yaxşı müğənni olacaq. Deyirəm ay Tərənə xanım, bəlkə bu məqamda Elnarə xanımın ifasını eşidək. Kimi? Elnarə xanımın. Elnarə xanım, hə. Növbəti ifası səslənsin. Buyur, əzizim. Qoymaram yar getsin, canımdan can getsin. Onsuz dönərəm valla, qoymaram yar getsin. Onsuz dönərəm valla, qoymaram yar getsin. Payız gəlib yenə də yarpaq kimi soluram. Deyəsən yar gedəcək, kövrəlirəm, doluram. Payız gəlib yenə də yarpaq kimi soluram.
derdi vardır. Nerede boynu bükük bir garip görsen, hor görme kim bilir ne derdi vardır. O garip halinden ne sırlar gizli, onu bu hallere bir koyan vardır. O garip halinden ne sırlar gizli, onu bu hallere bir koyan vardır. Belki benim gibi sevdiği vardır. Ümitsiz bir aşkın garibi oldum. Aradığım hatayı kendimde buldum. Ne söylesem gönül dinlemez. Deli gibi seven yine ben oldum. Ne söylesem gönül dinlemez. Deli gibi seven yine ben oldum. Deli gibi seven yine ben oldum. Nice ümit dolu hayat yolunda, yolunu kaybeden garip ne yapsın? Nice ümit dolu hayat yolunda, yolunu kaybeden garip ne yapsın? Her şey haktan ama zulmetmek kuldan. Gönül bir zalimi sevdin ne yapsın? Her şey haktan ama zulmetmek kuldan. Gönül bir zalimi sevdin ne yapsın? Gönül bir zalimi sevdin ne yapsın? Madem yaşamaya geldik dünyaya, benim de her şeyde bir hakkım vardır. Sevmiyorsan hor görme bari, benim de senin gibi Allah'ım vardır. Sevmiyorsan hor görme bari, benim de senin gibi Allah'ım vardır. Benim de senin gibi Allah'ım vardır. Benim de senin gibi Allah'ım vardır. Təşəkkür edirəm. Gəldi. Çox yaxşıdır. Çox. Hə, çox bəyəndin deyirsən, hə? Tərənə xanım. Bəli. Bəlkə deyirəm səndən də birazdan bir ifa səslənsin. İstəmirsən? Yenə duet. Yox, duetin yoxdur axı, kimdən duetin səslənəcək? Nə qədər var, bəsimdir. Hə. Duetlərim çoxdur mənim. Mən burada dəyərli həmkarım Aysu xanımı görürəm, pərdə arxası əyləşib. Salamlayıram Aysu xanım. Aysu, sən nənəm? Necəsən? Çox sağ ol canım. Efirimiz bitdikdən sonra kanalı dəyişmirsiniz, çünki dəyərli həmkarım Aysu ilə şou efirdə olacaq. Və Aysu, səndən xahiş etmişdim, bir daha xahiş etmək istəyirəm. Bizim Elnarə xanım üçün, dəyərlimiz Elnarə Vahidova, mən bütün aparıcılara səslənmişdim ki, bizim kanala təbii ki aiddir, kanalımızın aparıcılarına Elnarə xanıma dəstək olaq və hər həftə söz vermişdim, dəvət edirəm sizi. Nə qədər ki buradayam, dəvət edəcəm. Aysu xanım da çox gözəl xanımdır. Əminəm ki, o da sizi dəvət edəcək və o da sizə dəstək olacaq. İnşallah. Bax, söz verdi. Allah köməyiniz olsun hər birinizdən, Allah razı olsun. Hə, Tərənə xanım, deyirsən Elnarə xanım haqqında danışmaq istəyirəm. Elnarə xanıma demək istəyirəm ki, Elnarənin ürəyi özündən böyükdür. Çox sağ olun. Hətta. Bu çox kömək eləyir adama. Ürək böyük olanda, bilirsiniz o səs necə olursa olsun, dəyir də, tamaşaçıya dəyir. Əsas qəlbdir, ürəkdir, bir də beyindir. Bax, bu üç bucaq var, beyin, ruh, ürək. Bax, bu üç bucaqla oxumaq lazımdır. Vəssalam. Bəli. Ona görə deyirlər, musiqi ruhi qidadır. Musiqi yalnız ruhi qidadır. Ruhu gözəlləşdirir, ruha bilirsiniz, rövnək verir.
Düzdür Təranə xanım. İnanın məni yaşadan bax bu səsimdir. Bəlkə də mən çoxdan Mən də şadam. məhv Sağ olub olun. gedərdim. Məni yaşadan bax bu oxumağım olub. Can. Bu illər ərzində valla. Harda kədərləndim, bir ya muğam oxuyacağım, ya bir lirika Yox, oxuyacağım. kədərlənirsən, sonra əhval-ruhiyyən dəyişir. Bəli, Musiqini eşidən kimi, musiqiyə köklənirsən, başlayırsan gülməyə. Bəli, Bax, bəli. amma bu gülüş doğru gülüşdür. Yalan lazım deyil. Yalan. Səhnəyə çıxırsan, lap dərdin var. Dərdi unudursan, başlayırsan gülməyə, tamaşaçının sevgisini Mən efirimiz səni başlarında aldı mənim edir. dediyim sözü gəldinizmi? Bəli. Mən veriliş başlarında nə deyirdim? Deyirəm, hamımızın problemi, hamımızın dərdimiz, problemimiz var və onu bacardıqca və inanın o qədər çətindir ki, yalandan gülüş insana çox böyük acı O verir. yalan deyil əzizim, yalandan gülüş deyil o. Sən yenə mən başa bir çıxardım. anlığa Mən nədən danışıram, yox, sən yox, nədən əzizim, danışsan, qadan alır. bir anlığa Başqa söz deyirəm unudursan, mən. bir anlığa unudursan Unutmursan, vallahi unutmursan. Unudursan bir anlığa. Sən dayanırsan Başlayırsan- kameranın qarşısında, başına dönüm, qoy bir dənə izah edeyim fikrimi. Sən dayanırsan kameranın qarşısında, bax bura yalandan gülür. Amma bunun içərisində, daxilində bilmirsən axı nə baş verir. Dənizin halı pisləşdi deyirsən. Yaxşısan Dəniz? Yaxşısan? Dəqiq yaxşısan? Hə, yaxşı ol tək. Bax, problemdən danışdıq. Sən nə bilirsən Dənizin nə problemi var? Hamının Amma problemi. görürsən necə gülür. Hamının problemi var da. Hə də Çünki onda dərdini Astanada qoyub gəlib də. Bura səhnədir. Ay sağ. Astanada qoyub gedəndə yenə Sonda dərdini mən dediyimə sinəsinə gəlirsiniz də qoyub çıxıb Təranə xanım. gedəcək. Bəli, sonda mən dediyimə gəlirsiniz də. Hə. Efirimiz yekunlaşır yavaş-yavaş, çox az qalıb, amma Təranə xanım, son 7 dəqiqəmiz qalıb. Sən söz verdin ki, Buyur. bax Duyğu xanıma dəstək olacaqsan, Zəka ilə duet məsələsini fikirləşəcəksən. Tam söz vermədin, amma dedin düşünərəm. Yəni ağzından bu söz çıxıb lentə də alıblar. Yox, kömək eləyəcəm. Sübutumuz Kömək eləyəcəm məsəl üçün də səslərinə necə yönəltməyə dəstək ol da, kömək nə eləyəcəm. olar ki? Bax sizin kimi sənətkarlar dəstək olun da. Dəstək olacaq. Sizə də vaxtı ilə dəstək olublar da. Əlbəttə mənə Şökət xanım dəstək olur, Bəli. mənə Elmira xanım Rəhimova dəstək olur. Allah can mən sağlığı versin Elmira İslam xanıma. Zayev dəstəkləyib məni Bəli, həmişə. Allah rəhmət eləsin. Böyük Həyatını itirən sənətkarlarımıza. Əlbəttə, əlbəttə. Biz də bu necə deyirlər, gəncləri, cavanları Amma mən bilirsiniz nə dəstəkləməliyik. istəyərdim? Bəli. İrəliyən günlərdə, aylarda Allah sizə təki can sağlığı versin. Bax bu gənclərlə hərəsi ilə bir dənə duetlə gələrdiniz bizim efirimizə. İnanın tamaşaçılar da sevinərdi. Onlara da böyük dəstək olmuş olardınız. Bax bu şans var da əlinizdə. Niyə etmirsiniz? Mən başa düşə bilmirəm. Söhbət sizdən getmir. Ümumiyyətlə. Ümumiyyətlə. Xanım ilk dedi ki, bəyəxləri ki, mən yoldaşımdan başqa heç kimə duet oxumamışam. Yox, oxumamısınız doğrudan. Düzdür, hə xanım. Yoldaşından başqa heç kim. Sənətkar elə dedi də, Gözəl xanım mən qulaq asırdım, dedi ki, mən heç kimə duet oxumamışam, oxumaq fikrimdə yoxdur. Niyə məcbur edirsən xanım? Yoldaşınızdan başqa, Eyvaz müəllimdən başqa heç kimlə oxumamısınız? Mənə Yox, heç vaxt. Heç kim. Mən gözünüzü diqqətlə qulaq asmışam xanım. Oxumaq fikrində də Yox, deyiləm. ona görə məcbur eləmədən. Çünki mən yaratmışam başa o düşdüm. Məcbur eləmə duetləri xanım. İstəmir də yaranır. yox desin. İstəmir də ki, yox desin. Kimisə xətrini dəymək istəmir, qəlbinə dəymək istəmir. bildim. Can. Gəncliyimizdə Əhdi biz peyman onu bağlamışdılar yaratmışıq. demək yoldaşı ilə bu duet İndiki məsələsində. zamanda neynim mən? O duetin necə var elə qalsın da. Qoy o gözəllik. Hə, qalsın. başa düşdüm. Toxunmayacağam o mövzuya. bir daha. Duetlərə Anladım. toxunmayın. Başqa nə istəyirsiniz? Dəstək olaram Hə, hamınıza. duetlərə toxunmayaq. Bəlkə sizin o tarixi vaxtı ilə yazılan duetləriniz və mahnılarınızı oxuyub yaşatsınlar. Oxusunlar. Olar onu. Niyə oxumurlar? Bax, Oxusunlar. onu Yarada şərait bilsələr yaradın. oxusunlar. Niyə? İcazə verirsiniz də əsas Əlbəttə, odur. niyə nə olub ki? Valla bu Əlbəttə. son zamanlar bu bəzi sənətkarlar da biri çıxır mahnı oxuyur, nə var mahnı tuzdurur, yığır səni məhkəməyə verəcəm. Səni bir ay kim özü ilə nə isə aparır axı. Qoy oxusun da, nə olar axı? Qulaq asın, gənclər hə oxusun. Amma yaşlı nəslin oxuma nədir, o duetləri təkrar eləməyə lüzum yoxdur. Yox, Amma yaşlı nəsil gənclər sənin mahnılarını niyə biz də oxusun ki? gənclikdə Özünün oxumuşuq axı mahnısı onu. var Biz da. gənclikdə oxumuşuq Bəli. onu. Gənc nə olsun ki, necə deyirlər, mahnını mən yazmamışam. O mahnı bəstəkarındır, mənim deyil, şairindir, Doğrudur. bəstəkarındır. Mən yalnız ifaçıyam, mən yalnız ona Təranə xanım, son 5 dəqiqəmiz necə qalıb. deyirlər, həyat vermişəm. Vəssalam. Eşidək, Elnarə xanımdan başlayaq. Elnarə xanım, siz eşidək. Son fikirlərinizi eşidək. Bilirsiniz, son fikrimdə belə deyərdim ki, bax, bir neçə mahnılar var, mən onları oxumaq istəyirəm, amma sahiblərindən çəkinirəm.
Kimlərdir məsələn? Deyin biz müraciət eləyək. Onlardan biri Könül xanım Kərimovadır. Hansı Onun mahnısı? gözəl mahnıları çoxdur. İndi mən bir neçəsi var. Sonra Arzu Qarabağlıdır. Arzu xanım problem yaratmaz. Məncə ondan xahiş eləsəz oxuyasınız. Arzu xanım. Könül xanım Kərimova inanmıram icazə verər. Sonra bax Rəhimdir. Dəfələrlə efirlərə bağlanıb qadağa qoyub. Nasbəri xanım Dostaliyevadır, Könül Kərimovadır, Mətən xanım İskəndərlidir. Yəni bunlardan oxumaq istəyirsinizsə inanmıram. Deyir ki, mən demir ki, mən mahnı oxumasın. Deyir ki, elə oxu ki, məndən də yaxşı oxu. Yox, efirlərdə icazə vermirlər. Siz çəkdiyinizlə, adlarını çəkdiyiniz sənətkar xanımlar, bəylər, canım mənim əzizim. Mən özüm də sosial şəbəkədə oluram və qulaq asıram, görürəm də. İndi haqqı deyək də əzizim. O deyir ki, bugün mənim mahnımı kimsə götürüb oxuyursa, məndən bərbad oxuyursa, mən ona niyə cavab verməyim ki? Elə düzdür. O yazıqlar da deyir ki, xanımlar, bəylər də özü sənətkar, əziz çəkib mahnı almışam, oxumuşam, millətə tanıtmışam. Sən kimsən ki, mənim mahnımı pis günə salasan? İndi xanım var da, var, onda var. Bilirəm ki, var. O xanım mənim üçün də dəyərli bir xanımdır. Əslində bəlkə icazə alsaz, səsinizi Yox, Nasbəri xanım eşitsələr. heç nə demir. Ondan icazə almışıq. İnşallah onun bir-iki mahnısı var. O vaxt mən Zaur bəyin verilişində də çox oxumuşam. gözəl olar. Musiqisi Cabbar müəllimidir. Onlar icazə verib. O mahnını inşallah Mən oxuyacağıq. Nasbəri xanımın bilsiz hansı mahnısını istəyərdim oxuyasınız. Sizdə çox gözəl alınlar. Bilmirəm, Təranə xanım mənlə razılaşarsınız yoxsa yox. Bağışla ana mahnısını. O da bir neçə mahnısı ilə mən Bağışla Nasbəri ana xanım bir əsərdir da. Yəni bəli. musiqisindən tutmuş ifasına, sözlərinə qədər insanı aparır. Düzdür, düzdür. Bax onu oxuya bilərsiniz. Çox da gözəl alınlar Nasbəri xanım sizdə. heç nə demir. İcazə İcazə verir. verirsən onu düzdür, uzun mahnıdır. Mahnı çox uzundur, amma Nasbəri xanımın bütün insan repertuarı yorulur o mahnı gözəldir. dinləməkdən. Təşəkkür edirəm Elnarə xanım. Zəka səni eşidək. Son 2 dəqiqəmiz qalıb. Məndə də inşallah bir növbəti duet gözlənilir. Hazırdır inşallah. Yəni bir həftəyə falan hazır olacaq. Xanımlardır da yəqin. Bəli, Kimdir? bəli. Xanımladır. Məşhurdur yoxsa? Yox, məşhur tam dəqiq deyil hələ. Yəni o kimliyini deməyim. Danışıqlar gedir hələ. Bəli, elə bil 2 xanım var. Yəni seçim eləyim sonra yəni. Hə, seçim sənin üzərinə düşür. Bəli. Uğurlar. Bir də bir mahnı oxumuşam Akşin Fatihdən. Hələ ki yayımlanmayıb. İcazəyə görə təşəkkür edirəm ona buradan. İcazə verib əslində. Bəli, bəli. Əla. Belə. İnşallah. Təşəkkür edirəm. Duyğu. Mən də istəyirəm qeyd edeyim, gözəl sənətkarımız Könül Kərimovanın da çəkildi. Təşəkkür eləmək istəyirəm bunu oradan. Çünki mənə hər zaman dəstək olur. İfalarımı paylaşır, hətta öz səhifəsində belə paylaşmışdı. Mahnılarından oxumusan onu? Oxumuşam bir dəfə, amma yayımlamamışam. Uşaq vaxtı ifa eləmişdim onu, kiçik yaşlarımda. Amma Utancaq belə. Vurulub sənə Duyğu. çox sağ olun, təşəkkür Nə edirəm. qəşəng qızdır deyir. Allah sizə də Sahibinə bağışlasın. Utancaq, abırlı, cəsarət həyalıdır. versin. Çox sağ olun. Çox xoşuma gəlir. Tərbiyəli. Bəs mən bayaqlar dedim də canım, sən bilirsən ki, mən illərdir çox yerlərdə oluram, çox insanları görürəm. Onu amma çox istəyirəm tərbiyəsini. Çox sağ olun. Mən də sizə həqiqətən deyirəm, vallahi. Allah hər zaman Allah sizə var həmişə yolunu eləsin. açıq eləsin. Elə olduğun kimi də qal. Mən də səni bir dost kimi belə Bəli. mənada demirəm, yaxşı bir barədə qəbul elə. Olduğu kimi də o sənətində bax belə tərbiyə Çox təşəkkür edirəm Dəniz. Və dəyərli izləyicilərimiz, bugün bizə ayrılan vaxt burada sona çatır. Sabah saat 19:00-da Star Akademiyası yenidən efirdə olacaq. Kanalı dəyişmirsiniz, ekrana daha yaxın əyləşin. Aysu ilə Show birazdan efirdə olacaq. Sağ olun.